Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Aygün Kazımova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, sənətçi Instagram hesabını yeni foto paylaşıb. Fotoda müğənni Lənkəran şəhərində istirahat edərkən görüntülənib. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Türkiyəli idman şərhçisi Fikret Engin vəfat edib. Bir az bildirir ki, o bir neçə gün əvvəl diabetik komaya düşərək xəstəxanaya yerləşdirilib. Gecə saatlarında isə həyatını itirib. 48 yaşlı şərhçi son olaraq TV8-də proqram aparıcısı olub.